Selam değerli izleyiciler. Bu videomda size Dövlət İmtihan Mərkəzinin test toplusundaki isimli birləşmələr testlerini izah edeceğim. Sonra kesit alıram. Esas tarafı isimle ifade olunmuş birləşmələri müəyyən edin deyir. Esas taraf ikinci gələn tarafdır. Burada ikinci gələn taraf say olduğu için bu variantı çıxırıq. Burada baxmaqdan baxış ismi yaranıbdır. Demek ki bu isimdir. Və burada da görməkdən görüş ismi yaranıb. Bu da isimdir. Deməli variantımız budur. Ancaq burada hamı əvəzlikdir, dadlı sifətdir, özümüz əvəzlikdir. Birinci tərəfi isimlə ifadə olunmuş. Birinci tərəf, yəni asılı tərəfi, birinci gələn söz birləşmələri hansı cərgədədir? Gümüş isimdir, bütün metal adları isim olur. Baxmayaraq ki, gümüş sözü qaşıq ismini təyin etsə də yenə də isimdir. Eləcə də torpaq da isimdir, dəmir də isimdir. Demək ki, doğru variant adı. Hər əvəzlikdir. Qılınç yarası isim olsa da, durna qatarı isim olsa da, yəni birinci tərəfləri, ancaq mehriban sifətdir deyə bu variant olmayacaqdır. Alma isimdir, vətən isimdir, ancaq azad da sifətdir, ona görə bu variant olmayacaq. Yedinci də sıra sayıdır, ona görə də bu variantda olmayacaqdır. Birində asılı tərəf sifətlə ifadə olunub, birinci gələn tərəf. Burada kitab isimdir, sual isimdir, mahnı isimdir, biz əvəzlikdir, çiskin isminin üstündə li sifət düzəldən şəkilçi var deyə doğru cavab bu olacaqdır. İsmi birləşməni müəyyən edin. İsmi birləşmə əsas tərəfi adlardan isim, sifət, say, əvəzlik, zərf olanları deyir. Burada enlə feili sifətdir. Demək ki, bu feili sifət tərkibidir. İradəli gənclər, gənc sifət olduğu üçün əsas tərəfi demək ki, bu ismi birləşmə olacaqdır. Burada arkən ərkən feili bağlamadır. Ona görə bu da çıxmış olur. Magmək məstərdir deyə bu da məstər tərkib olacaqdır. Burada da mag məstərdir deyə bu da məstər tərkib olacaqdır. Tərəfləri düzəltmə sözdən ibarət olan söz birləşməsini istəyir. Uşaq sözünün üstündə lıq şəkilçisi var, düzəltmədi. Yol isminin üstündə daş leksik şəkilçisi var, bu da düzəltmədi. Demək ki, hər iki tərəfi düzəltmə söz budur. Qaldırıcı sözü düzəltmə olsa da, ancaq kıran sadə sözdür, ona görə bu olmaz. Yüksək həm də amal sözü hər ikisi sadədir. Güneş və işıq sözü də hər iki tərəfi sadədir. Yaxşı oxuyan da hər iki tərəfi sadədir. Yenə tərəfləri düzəltmə söz istəyir. Gözəl sifətindən gözəllik ismi, vurmaq feilindən vurğun sifəti yaranıbdır. Demək ki, istənilən cavab budur. Dərin quyu hər iki tərəfi sadədir. Yaxşı danışan hər iki tərəfi sadədir. Qoyun sözü sadə olsa da sürmək feilindən sürü ismi yaranır. Ancaq yenə də bura düzəltmə olsa da bura sadə sözdür. Bizdən də soruşurdu ki, hər iki tərəfi düzəltmə sözü olsun. Ona görə götürülməyəcəkdir. Sərin hava da hər iki tərəfi sadə sözlərdir. Bu variantda olmayacaqdır. Tərəfləri isimlə ifadə olunmuş söz birləşməsini istəyir. Saralmış feili sifət, vurğun sifət, duzlu sifət, çiy sifət. Ancaq dəri isim, çanta isimdir. Baxmayaraq ki, bura aiddir, buranı təyin edir. Ancaq yenə də dəri çanta, taxta qapı, torpaq yol, yun şal, ipək şal, kətan köynək kimi tipli sözlərdə yenə onlar isim olaraq morfoloji cəhətdən qalırlar. Ona görə də Y variantı doğru variantdır. Tərəflər yenə istəyir. Dadlı sifətdir, ipək isə parça növüdür, parça növləri də isim sayılır, şal da isimdir, demək ki, C variantı doğrudur. Oxuyan feili sifətdir, qəhrəman sifətdir, meşədəki, dakidəki sifətdir. İsmi birləşməni müəyyən edin, döyüşən anən feili sifəti olduğu üçün feili sifət tərkibi yaradacaqdır, yenə də anən, bu da feili sifətdir, tərkib əmələ gətirəcəkdir. Mag, məstər tərkibi,
Ətrafa baxdıqca, dıqca, dikcə feili bağlama. Ancaq əsas hərfi isimdir deyə ismi birləşmə bu olacaqdır. Bu isə bunu təyin edibdir. Aslı tərəfi insanı düşündürən feili sifət tərkibindən ibarətdir. Birləşmələrdən birinin aslı tərəfi fərqli nitq hissəsidir. Baxsaq, görərik ki, bunun aslı tərəfi sifət. Şirin də sifət, maraqlı da sifət, daki şəkilçisi var, bu da sifət. İnsan isim, tale isim. Hər iki tərəfi isim, amma digərlərində isə asılı tərəf sifət idi. Biri ismi birləşmənin əsas tərəfi olmur. Uşaqların hamısı demək ki, asılı, əsas tərəfi əvəzlik ola bildi. Uşaqların savadlısı demək ki, əsas tərəfi sifət də ola bildi. Uşaqların ikincisi. Demək ki, say da ola bildi. İsim isə təbii ki, ola biləcəkdir. Məsələn, məktəb həyəti. Sinifin oxuyanı dedikdə isə feili sifət də burada üçüncü növ formasında olanda bu da üçüncü növ təyini söz birləşməsi sayılır. Üçüncü növ təyini söz birləşməsi də bildiyimiz kimi ismi birləşmədir deyə əslində bu variantda ola bilər. Ancaq yəqin ki burada sualı tam dəqiq qoymayıblar. Çünki feilin təsriflənməyən formaları əsas tərəf olanda feili birləşmə olur. Ancaq bu dediyim qaydada da dıq plus mənsubiyyət istisna həm məsdər, həm də feili sifət bu üçüncü növ formasında olanda üçüncü növ təyini söz birləşməsi kimi götürülə bilir. Ona görə də ulduz qoyub keçirəm bu sualı. Aslı tərəfi sifətlə ifadə olunmuş ismi birləşməni istəyir. Aslı tərəf burada meşə isminin üstündə daki-daki var. Demək ki, elə sifət buradadır, asılı tərəf. Neft isimdir, qızıl isimdir. Yaxşı sifət olsa da, oxudan oxumaq məsdərdir deyə bizdən də ismi birləşmək istəyirdi. Burada da feili sifət deyək, ümumiyyətlə, əsas tərəfdə isimdir. Bu variantda da baxmırıq. Ey İlham Pərisi, bir də Ey Azad Səhər. Bunlar ismi birləşmənin sintaktik vəzifəsi nədir? Xitabdır. Ey İlham Pərisi, Ey Azad Səhər. Demək ki, ifadə vasitəsi də olacaqdır. Xitab. Davul sintaktik vəzifəsi. Asılı tərəfi qeyri-müəyyən əvəzliklə ifadə olunmuş. Hər təyin əvəzlikdir, gənc sifətdir. Hər kəs isə qeyri-müəyyən əvəzlikdir. Ona görə də bunu götürəcəyim. Danışanlar feili sifətdir, uşaqlar isə isimdir. Asılı tərəfi miqdar sayının ifadə olunmuş ismi birləşməni göstərir, deyir. Uşaq isimdir, A variantı ona görə çıxacaqdır. Birinci sıra sayıdır, ona görə çıxacaqdır. Sonuncu da sıra sayıdır, çıxacaqdır. 5 miqdar sayı olsa da ancaq burada almaq məsdərdir deyə bizdən də ismi birləşmə istəmişdir deyə bu variantı çıxırıq. İsmi birləşmə budur, 15-dür və 15 də miqdar sayıdır. Asılı tərəfi qeyri-müəyyən miqdar sayından ifadə olunmuş ismi birləşməni istəyir yenə. Baxsaq qeyri-müəyyən 5 müəyyəndir, sonuncu sıradır. Arzu isimdir, şagird isimdir. Yüzlərlə isə qeyri-müəyyən miqdar sayıdır. Hansı birləşmələrdə asılı tərəf isimlə ifadə olunub, asılı tərəfdən xam pəri isimdir? 1. Rəssamlıq
isimdir. Bərkdən zərfdir, zərf düzəldən şəkilçisidir. İşdən qayıtmaq iş isimdir, dan da hal şəkilçisidir. Cari məsələ hansı məsələ sifətdir? Ona görə çıxırıq bunu. Birdən, yəni qəfildən gülmək, bu da dandan leksik, buradakı dandandır, yəni zərf düzəldən şəkilçidir. Bu varianta çıxırıq. Variant qalır 1, 2, 4. Asılı tərəfi mürəkkəb sifət. Mürəkkəb sifət istəyirsə, ölkə və ara sözü var. Ölkələr arası müqavilə, hansı müqavilə? Biri bu. Sənətkar düzəltmə sözdür. Çox mərtəbəli, çox sözü var, mərtəbəli sözü var. Deməli, biri də budur. Bugünkü bu sözü var, gün var, üstündə iki də var. Demək ki, bu da düzəltmə sifəti olacaq, mürəkkəb sifəti olacaqdır. Və burada ismi birləşmək istədiyinə görə baxmayaraq ki, bu da mürəkkəb sifətdir, ancaq anda əndə feili bağlama olacaqdır deyə bu variantı götürmürük. Və eləcə də çağırmaq feilinin üstündə an var. Bu da feili birləşmə olacaqdır. Ona görə də bu variantında üzərindən xətt çəkirik. 1, 3, 4. Burada zaten qalib də sadə olacaq idi. Yenə də baxmayaraq ki, feili sifətdir yenə də. Asılı tərəfi sifət olan ismi birləşmələri müəyyən edin deyir. Asılı tərəfi sifət. Yumurta isimdir, alma isimdir, qırmızı sifətdir, ağıllı sifətdir. Demək ki, bu olacaqdır asılı tərəfi sifət olan ismi birləşmə. Gözəllik burada Q-sı Y-ə keçmiş lıq şəkilçi ilə düzəlibdir. Gözəllik bu isimdir. Gözəllik nə? Bu isə feili sifətdir. Danışan, bu da feili sifətdir deyə bu variantı da çıxırıq. C variantı, white variant qalır. Asılı tərəfi məsdər olan söz birləşməsini müəyyən edin. Asılı tərəf birinci gələndir. Dərs isimdir, o əvəzlikdir, oxumaq olar. Yamaq isə isimdir. Yama feilindən yamaq ismi yaranıqdır. Ona görə bunu çıxırıq. Oxumaq məsdərdir. Yaşamaq məsdərdir. Demək ki, D variantı. Uşaq isə əsas tərəfdir. Asılı tərəfdə əvəzlikdir, isimdir. O da əvəzlikdir burada. 21-ci suala baxırıq. Asılı tərəfinin ifadə vasitəsini istəyir. Yeni kitabdır burada ismi birləşmə və yeni də sifət olacaqdır. Variantımız C. Hansı söz birləşmələrində qeyri-müəyyən yiyəlik halda işlənmiş sözləri müəyyənlik hala çevirmək olmur. Evin avadanlığı, dənizin havası olur. Ona görə də bu mümkündür. Ümumiyyətlə, bunu belə baxsanız, bunun əsas tərəfinə baxın, dəyərli izləyicilər, bu tipli suallarda. Və bunun bu mənsub olandır da əsas tərəf. Görün, bu mənsub həqiqətən də asılı tərəfindirmi? Məsələn, əl ağacı deyirik. Buradakı ağac əlindir, yoxsa hər hansısa bir şəxsindirmi, insanındırmı? Təbii ki, ağac əlin deyil, yəni ağacın sahibi əl yox, bir Əhməd, bir Məmməddir. Və eləcə də burada saatın sahibi kimdir? Qoldumu, yoxsa bir şəxsdirmi, insandırmı? Əlbəttə ki, bir insan olacaqdır. Demək ki, əlin ağacı, qolun saatı deyə bir variant olmayacaqdır. Məsələn, burada mənzərə nəyə mənsubdur? O şəhərə mənsubdur və ya o ətir nədən gəlir? O heyvadan gəlir. Və ya bu qabıq nəyin qabığıdır? Almanındır. Əqrəb də həqiqətən o saatin içərisində olan bir dənə əqrəbdir. Buradakı hava da o dənizin havasıdır. Yəni, dənizdən gəlir o hava. Vərək də kitabın içərisində olan onundur deyə bu variant darda çıxmış olur. 23-cü sualda həmin tipdə olan bir sualdır. Çiçək alma meyvəsinə məxsusdur, almaya aiddir, söz də dosta aiddir, hava dağındır, klub da
Həmin o kəndə məxsusdur deyə kəndin klubu demək olur. Amma idmanın zalı olmaz. Zal hər hansısa bir şəxsə məxsusdur. Qabiliyyət də dilə yox, o dili, dil sahibinin qabiliyyətidir ki, həmin o dildən istədiyi şəkildə istifadə eləyir. Ona görə də cavabımız C olacaqdır. Duyğu da həmin gəncliyə məxsusdur. Qocalığın da duyğusu ola bilər. Təravət də güldəndir. Dost da söz də düşmənindir. Düşmənin sözü. Bunu çevirmək olur. Düşmənin sözü. Söz həqiqətən də düşmən söyləyə bilər və ona məxsusluğu da olar. Növbəti 24-cü sual. Hər iki tərəfi ümumi isimlə ifadə olunmuş söz birləşmələrini göstərin. Xüsusi isimlər bildiyimiz kimi böyüklə yazılır. Demək ki, bu ümumi yox. Xüsusi isim olacaqdır. Və eləcə də burada Newtonun abşeronu görürsünüz. Və burada qazılın həddini görürsünüz. Və bunlar gördüyümüz kimi xüsusi isimlərdir. Və burada dəniz və hava, istirahət və park, meyvə və ağac hər bir tərəfi isimdən ibarətdir və plus da hər ikisi də ümumidir. Bəs Y variantına baxsaq, baxarıq ki, enəndə feildir, oxumaq feildir, gələn feildir. Burada isə hər iki tərəfi isim demişdir, ona görə Y variantı da olmayacaqdır. Həmin sualın digər formasıdır, hər iki tərəfi isimlə ifadə olunmuş, ancaq ismi birləşmək istəyir. Çox mərtəbəli sifətdir, kiçik sifətdir, üç saydır. Bu variantlar hamısı getdi. Daşla ev hər iki tərəfi isimdir, 7 sayı olduğu üçün çıxacaqdır. Gümüş isimdir, kəmər də isimdir, əmi də isimdir, kərim də, yun da, şal da. Bir daha qeyd edirəm, bu tipli sözlər hansı necə sualına cavab versə də, nitq səs olaraq yenə də isimdir. Bir əşyadır, yun. Bir gümüş metaldır, isimdir. Bir qızıl saat deyirik. Qızıl bir metaldır. Bürünc medal. Bürünc bir metaldır. Metalların hamısı da isim gedir. Ona görə də Y variantımız doğrudur. Amansız düşməndən qisas alınmasa, yaralı ürəklər çətin sağlar cümləsindəki ismi birləşmələrinin aslı tərəfi nə ilə ifadə olunmuşdur? Amansız düşmən, baxırsınız, burada bir dənə ismi birləşmə var, bir də yaralı ürək var. Burada amansız, sız düzəldə sifəti var, yəni sız sifət düzəldən leksik şəkilçi var. Burada yardan, yara, yaradan da yaralı sifəti yaranıbdır. Demək ki, burada da asılı tərəf sifət olacaqdır. Şirin xatirələri birləşməsi hansı cümlədə işlədilsə, xatirələri sözü adlı halda olar. Baxın, burada şirin xatirələri bura əlavə eləsək, bu təsirli hal olacaqdır. Bölüşmək nəyi? Xatirələri. Burada təsirli feil dedi deyə, demək ki, bu da təsirli hal olmuş olacaqdır. Ona görə A variantı olmaz. Yadına salmaq nəyi? Yenə də təsirli feil olacaqdır. Unutmaq nəyi? Yenə də təsirli feil var. Qələm almaq bu da təsirli feildir. Yəni, təsirli feil olan cümlədə təsirli hal da olur deyə bu variantlarda da əgər bura əlavə eləsə, i təsirli hal şəkilçisi olacaqdır. Burada isə Y variantında unut nəyi, təsirli feilin üzərində ıl şəkilçisi var və ıl şəkilçisi də təsirli feili təsirsizə keçirir. Demək ki, unudulmayacaq feili təsirsiz feildir. Və bu şirin xatirələri sözünü bura əlavə etsək, xatirələri sözü mənsubiyyət şəklində olacaqdır. Və cümləni belə oxuyuruq. Onun şirin xatirələri onun yerliyi artıranda demək ki, buradakı da mənsubiyyətdir. Heç vaxt unudulmayacaqdır.
Xəzər dənizi birləşməsindəki asılı tərəfin xüsusiyyətləri ilə bağlı səhvi müəyyən edin. Xəzər dənizi ikinci növ təyini söz birləşməsidir. İkinci növ təyini söz birləşməsinin də düsturu birinci tərəf qeyri-müəyyən yiyəlik hal, üstə gələk ikinci tərəfi mənsubiyyət. Burada da bizdən səhvi soruşur və burada da deyir ki, asılı tərəfi, yəni xəzər sözü adlı haldadır. Bu da yanlışdır. İkinci növdürsə, demək ki, qeyri-müəyyən yiyəlik olacaqdır bu şəkildə. Xəzər xüsusi isimdir, doğrudur. Quruluşuna görə sadədir, çünki bir dənə kökdən ibarətdir. Konkretdir, bəli, təkdədir, bəli. İsmi birləşmələrlə bağlı fikirlərdən biri doğru deyil, deyir. İsmi birləşmələr ancaq, yəni yalnız isimlər vasitəsilə əmələ gəlir. Bu, bir yanlış variantdır. Adlarla əmələ gəlir. Ona görə də bu yanlışdır. Adlar da deyəndə isim, sifət, say, zərf, əvəzlik nəzərdə tutulur. Sözün açığı, mən özüm də onun kimi nə etdiyimi bilmirdim cümləsində ismi birləşmənin sintaktik vəzifəsini müəyyən edin deyir. Fikir verdiyiniz kimi burada fikirə münasibətdir, sözün açığı və cümlədən virgül ilə ayrılıbdır. Bu da söz birləşməsi, üçüncü növ təyini söz birləşməsi formasında olan ara sözdür. Ona görə də variant yebəndir. Misrasında işlənmiş söz birləşməsinin sintaktik vəzifəsini göstərin. Ah, nələr duyuram? Duyuram, nədə? Onun səsində. Üçüncü növ təyini söz birləşməsidir və onun səsində olacaqdır tamamlıq. Söz birləşmələri haqqında səhv fikri soruşur. Əsas və asılı tərəf olur. Əlbəttə ki, birinci asılı, ikinci tərəf isə əsas olur. Baş üzvlər vəzifəsində çıxış edə bilmir. Bu, yanlış variantdır. Söz birləşmələri baş üzvlər ola bilər. Məsələn, Əhmədin atası məktəb direktorudur. Məktəb direktoru ikinci növ təyin söz birləşməsi ismi birləşmədir. Cümlənin xəbəri olduğu kim? Əhmədin atası. Bu da üçüncü növ. Və demək ki, baş üzvlər vəzifəsindən çıxış edə bilir. Ona görə də bu da bilmir dediyinə görə səhv olacaqdır. Qaldırıcı kran birləşməsi ilə bağlı fikirlərdən biri səhvdir soruşur. Formalaşmasında qramatik şəkilçilərin rolu yoxdur. Bəli, birinci növdür. Birinci növdə də qaldırıcı kran, hansı kran? Birinci növdə də qramatik şəkilçilər olmur. Ona görə də A variantı doğrudur. Tabi tərəfdə, yəni ikinci tərəfdə iki leksik şəkilçi işlənmişdir, deyir. Sözün kökünə baxaq, sözün kökü qaldırmaqdır. Qaldırmaq fəilindən də qaldırıcı sifəti yaranıbdır. Deməli, iki yox, bir dənə leksik şəkilçi var. Ona görə B variantı yanlış variantdır. İsmi birləşmə hansı misradadır deyir. Baxaq, görə ikinci... burada məsum əllər, necə əllər? Birinci növdür. Can çəkişdikcə inan, ruhu gülər, az-azıq bəklər, bulur şimdi cəza. Burada sadura birinci misrada var, o da birinci növdür. Ona görə də D variantı olacaqdır. Hansı birləşmənin əsas tərəfi feil deyil, əsas tərəfi. Əsas tərəf ən sonuncu olan olacaqdır. Baxın, yerinə yetirmək feildir, döymək feildir. Danışan da feildir, danışmaq feildir. Ancaq burada arzu isimdir deyə bu variant olacaqdır. Əsas tərəfi feil olmayanı soruşurdu. Mən onun kitabını dünən oxudum cümləsində işlənmiş söz birləşməsi. Onun kitabı, üçüncü növ təyini söz birləşməsi, ona görə də Y variantı. 37. Yenə söz birləşməsini istəyir. Kəndin aşağısı, bu da üçüncü növ.
hansı cümlədə ismi birləşmənin əsas tərəfi sifətdir? Uşaqların savadlısı. Əsas tərəfi də savad isminin üstündə savadlı var deyə cavab A olacaqdır. İsmi birləşmə istəyir yun corab. Corab isimdir və yun da isimdir. Yun bir əşyadır, gözlə görünəndir. Demək ki, gözlə görünə bilirsə, bir varlıqdırsa isim olacaqdır. Baxmayaraq ki, yun corab necə corab sifətin sualına cavab verir. İsmi birləşmə hansı cümlə üzvüdür? Görürdülər xəbər kim kəşfiyyatçılarımız nə zaman indi nəyi görürdülər? Düşmənin mövqelərini necə görürdülər? Aydın görürdülər. Düşmənin mövqeləri üçüncü növdür və tamamlıq vəzifəsində iştirak etmişdir. Ona görə cavabımız B olacaqdır. Asılı tərəfi feili sifətlə ifadə olunmuş. Qala isimdir. Burada da qala isimdir. Qaçağan düzəltmə sifətdir. Qaçmaq feilin üstündə ağan şəkilçisi var. Ona görə bu variantda olmayacaqdır. Yun da isimdir deyə olmayacaqdır. Burada isə yanmaqdan yandırmaq, yandırılmaq. Muş isə feili sifətin şəkilçisidir. Görmək, görünmək, anən feili sifətin şəkilçisidir. Gördən, görülmək, asi əsi də feili sifətin şəkilçisidir. Ona görə B olacaqdır. Asrı tərəfi düzəltmə sifətlə ifadə olunmuş ismi birləşmək istəyir. Duz isminin üstündə lu şəkilçisi var, düzəltmə sifət olacaqdır. İstedad isminin üstündə lı, istedadlı. Zarafat isminin üstündə C, zarafatçı sifətləri vardır. Demək ki, doğru variant budur. Sarı sifət olsa da sadədir. Dərin sifət olsa da sadədir. Bulaq isimdir. Qoç, maral isə isimdir. Ona görə də bu variantların da üstünə xətt çəkirik. Hansı söz ismi birləşmədə həm əsas, həm də asrı tərəf kimi işlənibdir? Bu sualda ilişib qalmışam qəm çalasında bir gözəl tilsimin daş qalasında. Aha, burada gözəl tilsim deyəndə birinci növ olur və birinci növdə əsas tərəfdir. Burada isə tilsimin qalası deyəndə də burada yəli, burada isə s. Bu da birinci zərəfi yəli, ikinci zərəfi mənsubiyyət olacaqdır. Nə? Üçüncü növ. Və üçüncü növdə olanda asılı tərəf olacaqdır. Və istədiyi tələ əsas həm də asılı tərəf kimi olacaqdır. Cavab C. Nümunədə hansı sözlər isim birləşmə yaradıbdır? Bu bitkilər, hansı bitkilər? Birinci növ yaradıbdır, birinci növ. Və bitkilərin yəli, çoxu, bu da mənsubiyyət, bu da olacaqdır, üçüncü növ. Demək ki, 2 ilə 3 yaradıbdır, 3 ilə də 4 yaradıbdır bu variant. Hansı söz ismi birləşmənin asılı tərəfidir? Oxuduğu kitablar birinci növdür və birinci növündə dıq bölüs mənsubiyyət hansı kitab olacaqdır? Cebəndi. Bir daha deyirəm, oxuduğu kitab hansı kitab birinci növ əmələ gətiribdi və birinci növdə də asılı buradır, yəni birinci gələndir və birinci gələndə bu sözdür.
tərəflər verilənlərə uyğun gəlməyən söz birləşməsini müəyyən edin deyir. Baxaq görək hansı sözə uyğun gəlməyəni var. Sadə isim və düzəltmə isim istəyir. Sadə isim, düzəltmə isim. Taxta sadə isim, döşə feilindən döşəmə düzəltmə ismi yaranıb. Demək ki, bu var. Düzəltmə sifət və düzəltmə isim istəyir. Düzəltmə sifət. Dünən zərfinin üstündə ki var. Dünənki düzəltmə sifəti və gördən də görüş ismi yaranıbdır. Bu da düzəltmə ismi. Deməli, bu da var imiş. B variantı çıxdı. Düzəltmə sifət və sadə isim. Gər feilindən gərgin sifəti yaranıb düzəltmədir. Vəziyyətdəki sadə isimdir. Deməli, bu da var. Düzəltmə zərf istəyir, feili sifət istəyir. Uca sözünün üstündə dan leksik şəkilçi var, düzəltmə zərfdir. Danış feildir, anda feili sifət yaradıbdır və ikinci tərəfdə feili sifətdir. Bu variant da vardır. Olmayan variant budur ki, birinci tərəfi sadə sifət, ikinci tərəfi isə sadə isim. Yenə həmin formadadır. Baxaq görək. Sadə isim, düzəltmə isim. Süzməkdən süzgün sifəti, süzgün necə süzgün? Baxmaq feilindən də baxış ismi yaranır. Demək ki, bu var. Düzəltmə sifət, düzəltmə isim. Düzəltmə sifət. Düzəltmə isim. Yox, burada üzr istəyirəm. Sadə isim istəyir. Burada sadə isim düzəltmə isim. Sadə isim dəridir. Düzəltmə isim də döşə feilindən döşək, döşəkdən də döşəkcə yaranıb. Bu, budur. Düzəltmə sifət deyir. Düzəltmə sifət süzməkdən süzgün. Baxdan da baxış ismi, düzəltmə ismi yaranıbdır. Buna aid olan da budur. Düzəltmə sifət sadə isim. Solmaq feilindən solğun düzəltmə sifəti. Çiçək isə sadə isim. Bu da bura getdi. Düzəltmə zərf istəyir. Çoxdan, çoxdan, çox sözündən, çoxdan zərfi yarandı. Gəl, gələndə feili sifəti var. Bu da ən axırıncıya aid gəldi. Demək ki, hansı yoxdur? Ən son sadə, hər ikisi sadə olan sözlərə Y variantına aid variant yox idi. Nümunələrin birində birinci tərəf əsas, ikinci tərəf isə asılı sözdür. Niyə? Burada baxsanız yurdum mənim. Əslində bu ifadə mənim yurdum olmalı idi. Birinci zərəf yəli, ikinci zərəf mənsubiyyəti olmalı idi. O da variant buradadır və səbəb də ondan ibarətdir ki, inversiya, yəni tərəflərin yer dəyişməsi var. İsim birləşmənin tərəfləri istəyir, onun gözü, demək ki, cavab bu olacaqdır. Üçüncü növ təyini söz birləşməsi. Hansı sözlər ismi birləşmənin əsas tərəfi kimi işlənibdir? Baxsaq, görərik ki, burada da yer dəyişmə var. Yurdumun bu yiyəlikdir, bu isə mənsubiyyətdir, bu isə yenə mənsubiyyətdir. Əslində necə olmalı idi? Yurdumun dərəsi. Yurdumun dağı, yurdumun dərəsi. Yəni, bu şəkildə yerini dəyişməli idi və əsas tərəfdə yenə də dəyişsə belə mənsubiyyət şəkilçisi olan olacaqdır. Deməli,
dağı və dərəsi sözləri olacaqdır. İsmi birləşmənin işlənmədiyini deyib, burada A variantında ismi birləşmə yoxdur, çünki buradakılar feili birləşmə əmələ gətiribdi. Burada azad nəsil var, sakit meydan var, sarı yarpaq var, böyük dünya var. Sonra Y variantında onun gözü var. Demek ki, diğer hamzında ismi birləşmə var. A bəndində yox idi. A variantında da yenə yoxdur. Sonsuz dərələr, qalın meşələr, tərbən övşələr burada var. Bu dağlar var. Sonra mənim yoldaşım burada var. Könülsüz həyat var. Və yağmur, yağışda yağmurda çalışan əllər var. Demək ki, bunların hamısında isim birləşmələr var. Sadəcə A variantında yox idi. Tərəflər verilənlərə uyğun gəlməyən, uyğun olmayan söz birləşməsini müəyyən edin. Baxaq. İsim isim istəyir. Baxsaq, torpaq isim, yol isim. Demək ki, bu var. Zərf isim istəyir. Aşağı təbəqə. Bu da var. Əvəzlik istəyir və isim istəyir. Neçə kitab? Neçə əvəzlikdir? Sual əvəzlikdir. Kitabda isimdir. Bu da var. Və sifət isim deyir. Gümüş isminin üstündə. Gümüşü. Bu üstü 4 şəkildən düzəlmiş sifət var. Qaşıq da isimdir. Bu var. Deməli, hansı variant yoxdur? Daşınası yük, yəni feili sifət, prioz, isim yox idi. Yenə həmin qayda ilə baxsaq, isim isim olan asfalt döşəmə, zərf. İsim istəyir, yuxarı məhəllə, yuxarı zərb məhəllə isim, əvəzlik isim, hansı sual əvəzlik, məsələdə isim, sifət istəyir və isim istəyir, armud isminin üstündə ı üstü 4 var və stəkanda isimdir, bu var. Yenə feili sifət və yardım isim yoxdur. Nümunədə verilmiş ismi birləşməni və tərkibini müəyyən edin, deyir. 55-də ağıllı insan necə insan? Birinci növdür və tərkibi ağıllı sifəti və insan ismi. Yəni, 1-2 sifət isim. Cümlədəki ismi birləşmənin tərəfləri ifadə olunubdur. Daşlarımızın gözəlliyi, bu bir dənə ismi birləşmədir. Dağlar isimdir. Gözəllik isimdir. Saxsı boru var. Saxsı isimdir, boru isimdir. Və su çəkdirilmişdi qaradır. Başqa da variant yoxdur. Bu da isim. Bu da isim olduğuna görə, deməli, tərəflərlə nə ilə ifadə olunubdu? Yalnız isimlərlə. Ona görə D bəndi. Heç bir qrammatik şəkilçinin köməyi olmadan formalaşmış ismi birləşmələri müəyyən edin, deyir. Şairdəki iradə. Burada yoxdur gördüyünüz kimi. Dəmir iradə də burada da yoxdur.
Çünkü burada i mensubiyet var. Burada mensubiyet var. Burada mensubiyet var. Bir de Polat növü, yani birinci növ. Belə götürsək, birinci növlər hansıdır desə daha doğru olardı. Çünki birinci növdə qrammatik şəkilçinin kömək olmur. İkinci və üçüncü növ təni söz birləşmələrində 2-də mənsubiyyət, 3-də isə həm hal, həm də mənsubiyyət şəkilçisi 1, 4, 6 olacaqdır. Tabi tərəfi miqdar sayı ilə ifadə olunmuş ismi birləşmələri göstərin deyir. Birinci sıra sayıdır, əvvəlinci sıra sayıdır, qızıl isimdir. Bu variantlar çıxdı. Miqdar sayı deyərkən, əziz dinləyicilər, bildiyimiz kimi sayın iki məna növü var. Miqdar sayıları, bir də sıra sayıları. Miqdar sayının özünün üç növü var ki, müəyyən, qeyri-müəyyən, bir də kəsir sayıları. Ona görə bunu nəzərə almalısınız. Yəni, artıq burada bir qədər qeyri-müəyyən miqdar sayı olsa da, miqdar sayıların içərisinə gedəcəkdir. Bir çox da qeyri-müəyyən miqdar sayı və 2-də 1. Bu da qeyri-müəyyən miqdar sayıdır və ümumilikdə miqdar sayıların içərisinə gedir. Ona görə 4-ü doğru götürürük. 1 müəyyən miqdar sayıdır, 3 müəyyən miqdar sayıdır və minlərlə qeyri-müəyyən miqdar sayıdır və ümumilikdə də miqdar sayılarını daxildir deyə götürürük bunu. 4-5. Cümlə üzvü kimi parçalanmayan ismi birləşmənin işləndiyi nümunələri müəyyən edin. Bu sözlər hər il, hər tərəf, qədim dövr, yeni il, orta əsrlər tipli sözlərdir ki, həmin vaxtı ismi birinci növ təyin söz birləşməsi parçalanmaz. Bunlar kitabda qeyd kimi də var və bu tip dediyim qaydalara əsasən qədim dövr, hər tərəf və bir də yeni il söhbəti, bunlar parçalanmayacaqdır. Ona görə cavablarımız 3, 4, 5 olacaqdır. Hansı sözlər yalnız asılı tərəf kimi işlənə bilir deyir. Mavi dəniz deyəndə birinci növdür və birinci növdə də asılı tərəf bura olacaqdır. Və yalnız asılı tərəf kimidir. Ancaq dənizin deyərkən mavi dəniz həm əsas ola bilir, həm də asılı ola bilir. Mavi dəniz deyəndə əsas, dənizin dalğaları deyəndə isə asılı tərəf kimi ola bilir. Ona görə ikini çıxırıq, çünki bizdən yalnız asılı tərəfi istəyir. Və baxırıq üçə, köplü dalğaları deyərkən, köpüklü dalğalar deyəndə bura asılı olacaqdır. Bura isə köpüklü dalğaları deyəndə də əsas tərəf olacaqdır. Ona görə variant hansı olur? 1 və 3 yalnız əsas asılı tərəf kimi deyəndə. Həmin qaydadır. Uca dağlar deyəndə bura yalnız asılı tərəf olacaqdır. Bu isə bir dəfə əsas ola bilir, çünki uca dağlar birinci növ kimi. Və qarlı zirvə yenə də bura yalnız asılı tərəf olur. Bu isə əsas tərəf ola bilir. Dağların zirvəsi deyəndə də bura bir dəfə də dağ, bu üçüncü növündə asılı tərəf ola bilir deyə ikini ona görə çıxırıq. Çünki bizdə yalnız asılı tərəf kimi istəyir. Ona görə yenə birlə üç doğru variant olacaqdır. Altmış ikinci sual. Asır tərəfi yalnız hansı sualına cavab verən ismi birləşmə işlənmiş cümlələri müəyyən edin deyir. Bu sifət mövzusundan da keçdiyimiz bir mövzudur ki, sifətlərdə yalnız hansı sualına cavab verən daki şəkilçidir. Dakidəki şəkilçidir, bir də Q2 şəkilçiləridir ki,
Bunlar da görək harada görürük. Burada görürük. Əvvəlki. Sonra onu görə bilirik. Burada gün batandakı Dakıda. Bir də ki, yaxındakı Dakı. Yəni, bir nömrəli qayda kimi belə yadınızda saxlaya bilərsiniz ki, sifətlərdən yalnız hansı ona cavab verən Dakı üstü 2-dir. Bir də ki, o 2, o 2 şəkilçiləridir. Onlar da yalnız bu variantlarda görürük. 1, 4, 5. Hansı sözlə birinci tərəfi qeyri-müəyyən yeri halda işlənən ismi birləşmə yarada bilər? Baxaq, vətən eşqi. Olur mu? Olur. Vətən torpağı. Bu da olur. Burada andı əndə feyri bağlama olacaq deyə bu olmaz. Bu da məstərdir deyə bu da olmaz. Deməli, variantlarımız 1-lə 2 olacaqdır. Yanaşı işlənən hansı sözlər ismi birləşmənin tərəfləridir? Burada da görəcəyik nəyi? Təzə meyvələr. Birinci növ. Hansı meyvələr? Necə meyvələr? 4-5. Ona görə də 4-lə 5-i işarə edirik. Hansı sözlər ismi birləşmələrin asılı tərəfidir? Asılı tərəf. Dostum erişən, hansı erişən? Birinci növdür və asılı tərəfi burada budur. 1. Bir də bu kitab. Bu da birinci növdür və asılı tərəfi budur. Deməli, burada da 1-lə 5 asılı tərəf olacaqdır. Hansı sözlər ismi birləşmələrin əsas tərəfi kimi işlənib? Bu birinci növdür bütövlükdə. Qonşumuz Rəhman, hansı Rəhman? Və bu asılıdır, bu isə əsasdır. Ona görə ikini götürürük. Birinci gələn asılı, ikinci tərəf gələn əsas. Təzə köynək olacaqdır yenə birinci növ. Burası asılı, burası əsas. Bizə də əsas lazım deyə 5-i götürürük. Deməli, cavabımız nə olacaqdır? 2 və 5 variantları. 67-yə baxaq. İsmi birləşmənin əsas tərəfi tamamlıqdır soruşur. İsmi birləşmənin əsas tərəfi tamamlıq olsun. Cəsur Məlikdad hücum edib şəhəri aldı. Burada əsas tərəf şəhəri aldı kim? Məlikdad. Burada mübtəda olur deyə üzərindən xətt çəkirik. Qurban verdiyim nəyə? Eşqimə. Bu oldu tamamlıq. Düzdür mü? Və bu ümumilikdə nədir? Böyük eşq, birinci növdür. Burası asılı, burada əsas. Deməli, əsas tərəfi tamamlıq olan biri budur. Kərbəlayı tapdığın bağında bir cərgə üzüm tənəyi var idi. Var idi. Nə? Üzüm tənəyi. Burada isə hiç gördüyünüz kimi tamamlıq yoxdur. Bunu da üstündən xətt çəkirik. Unutmamalıyıq kim biz, kimləri insanları. Tamamlıq var. Hansı insanları, necə insanları, belə insanları. Və belə insanlar birinci növdür. Bu birinci gələn tərəf, yəni belə asılı, insanlar isə əsas tərəfdir. Və əsas tərəfi də qeyd etdiyi kimi tamamlıq olan budur deyə 2 ilə 4-ü qeyd edəcəyim. Bağışlamağı bacarmayan insanların ən pisidir cümləsi əsasında müəyyən edin deyir. Doğru olan, yanlış olan lazımdır bizə. Tərkibində ismi birləşmə var. İnsanların pisi. Bu doğru fikirdir. Birləşmələrdən birinin əsas tərəfi məstərlə ifadə olunubdur. Əsas tərəfi yox, asılı tərəfi. Ona görə bu yanlışdır. Tərkibində hər iki tərəfi feillə ifadə olunan feilli birləşmə var.
İnsanların ən pisidir kim? Bağışlamağı bacarmayan. Bu da bir birləşmədir və tərkibində hər iki tərəfi feillə. Bəli, bağışlamaq feili var, bacarmaq feili var. Demək ki, bu doğru fikirdir. Burada yanlış istədiyinə görə bunun üstündən xətt çəkirik. Bir söz birləşməsinin hər iki tərəfi isimlə ifadə olunubdur. Baxsaq, burada bir dənə ismi birləşmə var. Burası isimlə ifadə olunub, ancaq pis sifətdir deyə bu yanlış fikirdir. Və yanlış da bizə lazım olduğu üçün bunu da götürürük. Cavabımız 1-4 olacaqdır. Hansı nümunədə ismi birləşmənin tərəfləri fərqli nitq səsidir? Və bu sonuncu sual da baxaq. İsmi birləşmə hansıdır? Bizim sənəmlər. Biz əvəzlik. Sənəm isə isim. Fərqli olduğu üçün bunu qeyd edirik. Reason boru bir birləşmədir, ancaq hər iki tərəfi isimdir deyə bu variantında üstündən xətt çəkirik. Novruz bayramı, bu da ismi birləşmədir. Həm Novruz, həm də bayram sözü ismi birləşmədir deyə bu variantında üstündən xətt çəkirik. Ürkək baxış, baxış isimdir, ürkək isə sifətdir. Bu da fərqli olduğu üçün bunu da götürürük. Cavabımız 1-4. İsmi birləşmələr mövzusu bu qədər dəyərli izləyicilər.